Sən xalqına hər zaman yenilməz dayaq oldun. Sən gənclərin yolunda sönməyən çıraq oldun. Sən xalqına hər zaman yenilməz dayaq oldun. Sən gənclərin yolunda sönməyən çıraq oldun. Azərbaycan xalqının dəstəyini hiss etmişəm. Bu dəstəyə arxalanmışam. Azərbaycan xalqı bir daha sabitliyə, inkişafa, tərəqqiyə, müstəqil siyasətimizə səs verir. Azərbaycan gənclərinə mən üst tutub deyirəm. Ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Bugün yetişən gənc nəsil Azərbaycanı gələcəkdə idarə edəcək, xoşbaxt gələcəyə aparacaq. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!